Mütəxəssislər ölkədə su ehtiyatlarının azalması ilə bağlı vətəndaşlara və qurumlara çağırış ediblər. Bildirilir ki, sudan düzgün istifadə edilməməsi əhəmiyyətli dərəcədə ehtiyatların azalmasına səbəb olub. Azərbaycan Milli Elmlər Akademiyasının Coğrafiya İnstitutunun dosenti Mirnu İsmailov deyir ki, tələbatı ödəmək üçün suya qənaət sistemi yenidən işlənib hazırlanmalıdır. Su ehtiyatları ölkənin indiki tələbatını ödəyə bilmir. Çıxış yolu isə çaylar üzərində kiçik su anbarlarının tikilməsində daxili su ehtiyatlarından səmərəli istifadədədir. Dağlarda qarın əriməsi ilə əlaqədar olaraq mayın axırı bu aylarda, apreldə biraz Kür çayında suyun artması müşahidə ediləcək. Hazırda suyumuzun 12-13 kub kilometrini bir ilə ərzində suvarmaya sərf edirik. Bu, təqribən 70%-ə yaxın bir eləyir bizim su ehtiyatlarımız. Ona görə də kənd təsərrüfatının bir sıra struktur islahatları lazımdır. Alim su qıtlığının və insanların suya olan tələbatının artmasının başlıca səbəbini dünyada gedən qlobal iqlim dəyişmələri ilə əlaqələndirir. Bu proses son 10-15 il ərzində davam edib. Bundan başqa bildirilir ki, Kür çayı hövzəsində qonşu ölkələr Kür və Araza tökülən çaylardan intensiv sürətdə istifadə edir. Həmin ərazilərdə su anbarları tikilir, suvarılan sahələr genişləndirilir. Bu da nəticədə Kür və Araza tökülən suların azalmasına səbəb olur. Bizim sular hamısı tranzitli, əksər hissəsi demək olar ki, suyumuzun xeyli hissəsi digər çaylarla gəlir başqa ölkələrdən. Həmin ölkələr nə qədər su götürə bilər, bizə nə qədər verməlidirlər? Bu məsələlər daimi şəkildə Gürcüstandan, Ermənistandan, İrandan, Türkiyə ilə, Rusiyanın özü ilə həll olunmalıdır. Digər tərəfdən sənaye sahələri xeyli su işlədir. Amma həmin sahələrdə də heç olmasa çirkli suların yenidən dövriyyəyə qaytarılması üstündə iş getməlidir. Mirnuh İsmailov vətəndaşlar arasında maarifləndirmə işlərinin aparılmasını da vacibliyini vurğulayıb. Hazırda Azərbaycanda ehtiyat su mənbələri mövcuddur. Onların əksəriyyətini yeraltı su mənbələri təşkil edir. Həmin sular beynəlxalq standartlara cavab verən qurğular vasitəsilə çıxarılarsa, onlardan içməli su qaynaqları kimi istifadə etmək mümkün olacaq. Asiman Aslanova, Ergün Elmanoğlu, Gönçəgül Kamalqızı, Teli Səhər.